Mənzillərin dezinfeksiya qiymətləri 500 kvadrat metrə qədər 48 qəpikdir. Vəziyyətdən istifadə edənlər su istifadə etməli deyirlər bu vəziyyətdən. İşıqforda baş verən qəzalar hara tələsirdin, niyə tələsirdin? Tələsməyin acı nəticələri bu tipli sürücülər aşırılanır. Toylarda təxirə salına bilərmi? Şadlıq saraylarında virus təhlükəsi. Axşamlar toydan sonra dezinfeksiya işləri görürlər. Ən interaktiv səhər xəbər şousunda müzakirə edəcəyik. Hər səhər 8-in yarısında bizi gözləyin.